Bakıda sevgilisini qətlə yetirməkdə təqsirləndirilən Səbuhu Qurbatovun cinayət işinin məhkəmə istintaqı başa çatıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Azər Tağıyevin sədrliyi ilə keçirilən son prosesdə təqsirləndirilənə hökm oxunub. Səbuhu Qurbatov 18 il 6 ay azadlıqdan məhrum edilib. Xatırladaq ki, prokuror Rauf Maluşov ittiham nitqi ilə çıxış edərək məhkəmədən təqsirləndirilən şəxsin 19 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. Qeyd edək ki, hadisə 2024-cü ilin aprelində paytaxtın Xətai rayonunda baş verib. İstintaqla müəyyən edilib ki, 2003-cü il təvəllüdü Səbuhu Qurbatov Xətai rayonu Xudu Məmmədov küçəsi ərazisində tanışı Elnara Cabbarovanı 18 bıçaq zərbəsi ilə qətlə yetirib. Səbuhu Qurbatov özünə də xəsarət yetirdiyindən barəsində həbs qəti imkan tədbirinin seçilməsi xəstəxanada polisin nəzarəti altında müalicəsindən sonra mümkün olub. O istintaqı ifadəsi zamanı hadisəni qısqancılıq zəmində törətdiyini deyib. Səbuhu Qurbatova qarşı cinayət məcəlləsinin xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə, xüsusi amansızlıqla qəsdən adam öldürmə və qəsdən sağlamlığa yüngül zərər vurma maddələri ilə ittiham irəli sürülüb.